Amerika Birleşmiş Ştatlarının Ukrayna ordusunun istifadəsinə verdiyi HIMARS reaktiv yayılım ateş sistemlerinin ilk döyüş görüntüləri yayılıb. Jurnalist Andrey Tsaplenko'nun Telegram kanalında yaydığı kadrlarda HIMARS'ların işğalçıların mövqelərini necə hədəfə aldığı görüntülənir. HIMARS reaktiv yayılım ateş sistemleri artilleriya sistemlerinin, hava hücumundan müdafiə vasitələrinin məhv edilməsi üçün nəzərdə tutulub. Zmeyni adasında işğalçıların mövqelərinin məhz HIMARS'larla vurulduğu təxmin edilib.